Vüsal bəy, salam. Salam Anar müəllim. Xoş gəlmisiniz bizim bağımıza. Təşəkkür edirəm məni dəvət elədiyinizə görə. Siz çəkiliş edərkən mən də bağımız haqqında ümumi məlumatlar verim. Əlbəttə ki, izləyicilərimiz üçün çox maraqlı olar birbaşa ev sahibinin dilindən ev haqqında məlumat almaq. Buyurun. Bağımız 5.5 sotda yerləşir. Onun 2.5 sotu gördüyünüz bu yaşıllıq hissəsidir. Qalan ərazidə isə ev, besedka, basin, çöl, hamam tualeti yerləşir. Bağımızda su, qaz, işıq, internet daimidir. Və ən əsası, kanalizasiya sistemi mükəmməldir. Yəni, bilirsiniz ki, Noxanın çox yerində kanalizasiya problemi var. Amma bizdə o problem yoxdur. Bütün ev, basin, hamısı eyni xətlə kanalizasiyaya qoşulub. Evimiz tamamən aqlayla örtülüdür. Və il boyu yaşamaq üçün nəzərdə tutulub. Evlə üzbəz, bu isə besedka. Bağımızın dörd tərəfdən qonşusu il boyu yaşayır. Həm də gözəl insanlardır, yəni heç bir problem yaşamamışıq indiyənə kimi. Və evin arxa tərəfində basin, çöl hamam tualeti yerləşir. Bu isə bizdə basin xanaya gedir. Yəni, qonşular tərəfindən görülməsi mümkün deyil. Və burada həm də çöl hamam tualet və duşavoy var. Yəni, hamısı fikirləşmişik özümüzə uyğun rahatçılıq üçün tikib yaratmışıq. Basinimizin ölçüsü 8 metrənin 3.50-yə. Filtrli, skimerli basindir. Bu hissədə evin mətbəxindən basin üçün giriş var. Rahatçılıq üçün. Onu əminliklə deyə bilərəm ki, bağda istifadə olunan bütün tikinti materiallarının ən keyfiyyətlərindən istifadə etmişik. Çünki özümüz üçün tikmişik, yəni satmaq haqqında fikirləşməmişik. İndi bəzi məsələlərə görə satışa çıxartmışıq. Maklerlərin tikdiyi ev deyil. Hər şey yüksək səviyyədə inşa olunub və mənə elə gəlir ki, çox gözəl də planlaşdırılıb. Yəni, il boyu yaşanması yəni, daha yaxşıdır bizim üçün. Yəni, rahat oluruq. İndi isə evimizə daxil olaq. Bura koridor hissəsi, hol hissəsi. Evimiz bəli 180 kvadratdır. Bura zal.
8 yarımı, 3 yarımı. Və onu da deyim ki, ev bütün əşyalarla satılır. Bütün şərait var. Yayqış yaşamaq üçün. Bura kuxnamız, mətbəximiz. Gördüyünüz qapı basinə açılan qapıdır. Birinci mərtəbəmizdə zal, mətbəx və hamam tualet yerləşir. Və kombi sistemimiz də var. Bura hamam tualetimiz, duş kabin. Paltaryon da hamam tualetdə yerləşdirmişik. İndi ikinci mərtəbəyə qalxaq. Ümumilikdə 4 yataq otağı var ikinci mərtəbədə. Burada görünən mühafizənin sistemidir. Birinci spayının. Bu besedka tərəfi açılır pəncərələri. İkisi basinə baxır pəncərələri. Onu da əlavə edim ki, birinci mərtəbəmiz isti pol, ikinci mərtəbəmiz laminat parketdir. Və buradan balkona çıxışımız var. Balkonumuz dənizə baxır. Qalqay, bizim bağımız bu qədər. O ki, qaldı qiymət məsələsi. İnşallah real alıcıya real indirim edərik. Hər kimə qismət olacaqsa, xeyirlisi inşallah.